44 günlük vətən müharibəsinin şəhid qəhrəmanlarının hər birindən geriyə bir xatirə qaldı. Kiminin döyüş yolu, kiminin qəhrəmanlıq hekayəsi, kiminin yarım qalan arzuları, kiminin isə özündən sonra dünyaya gələn övladı. Böyük zəfərimizdən sonra 102 körpə dünyaya qəhrəman övladı kimi göz açdı. Polad, Ayaz, Səma, Nilüfər, Tuncay, Hüseyin, Nadia, Həsən Cəmal, Şahin, Cənnət, Şuşa, Mələk. Doğum tarixləri, adları müxtəlif olsa da, taliləri eyni yazılmış körpələr bundan sonra həyatlarını qalib övladları kimi yaşayacaq. Dünyaya gəlmiş bu zəfər fidanlarının hər birinin adı bir hekayədən doğur. Qəhrəmanımız Şahin Allahyarov şəhidlik zirvəsinə yüksəlməzdən öncə çəkdiyi videosu ilə onu izləyən hər kəsi göz yaşına qərq etdi. Şuşa uğrunda döyüşlərdə həlak olan vətən müharibəsi qəhrəmanı Şahin son videosunda "Şəhid olsam doğulacaq körpəmə öz adımı qoyarsınız" deyə vəsiyyət etdi. Bir dənə səndən ən axırıncı dəfə bir şey xahişləyirəm. Demişdim, söz atmışdım hələ belə sənə. Amma nəsə olsa eləsə mənim oğlumuza adım mənim adımı qoyarsın, oldu. Bir dənə onlara deyərsin ki, Atos sizi çox istəyirdi, oldu mu? Çox istəyirdi ya. Canından keçə biləcək qədər çox istəyirdi. Vəsiyyətə əməl edildi. Həyatını vətənə, adını oğluna verən Şahin Allahyarovun dünyaya gələn körpəsinə şəhidin adı qoyuldu. Kəşki görərdi, yəni inşallah ki görür. Yəni biz sadəcə bu ümidlə yaşayırıq ki, ruhu görür, bizə köməkçidir, yol göstərir. Amma kəşki qızını gördüyü kimi oğlunu da görərdi, çox fəxr eləyərdi, çox qürur duyardı. Yəni onun adının qoyulmağında da əsas məqsəd mən bilirəm ki, o unudulmamaq üçün qoydurub. Yəni onun, necə deyim, o bilmirdi bəlkə də ki, belə olacaq. Bütün Azərbaycan yox, bütün dünyada tanınacaq Şahin. Şuşaya ayaq basmaq vətən savaşına atılanların hər birinin arzusu olub. Kapitan Elçin Ağayevində. Suqovşanda qəhrəmanlıqla şəhid olan Elçinin vətən müharibəsindən sonra üçüncü qız övladı dünyaya gəlib. Körpəyə atasının həsrətində olduğu Şuşa şəhərinin şərəfinə Şuşa adı verilib. Müharibədən sonraki günlərdə bir mələk də dünyaya gəlib. Sözün əsl mənasında mələk. Şəhid Mahmud Əhmədovun ailəsindən sonuncu istəyi bu olub. Doğulacaq körpəsinə mələk adı verilsin. Mən özüm də şəhid qızıyam. Yoldaşım da şəhid oldu. Yəni, bir şəhid qızı, şəhid yoldaşı olaraq çalışacağım atalarına layiqli övlad olaraq böyüdüm onları. Hər kəsdən çox o gözləyirdi, məndən də çox o gözləyirdi onun gəlişini. Adını qızı ilə özü qoyubdu. Balaca Hüseyin də qəhrəman övladı kimi dünyaya gələnlər sırasındadır. Cəbrayıl uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olan hərbi dəniz qüvvələrinin xüsusi təyinatlı kəşfiyyatçısı Vüsal Məmmədov oğul doğulacağını biləndə ona Hüseyin adının qoyulmasını istəyib. Şəhidin xanımı taleyini qürurla, fəxarətlə yaşadığını deyir. Zemfira xanım övladının dünyaya gəlişi ilə yenidən doğulduğunu bildirir. Dünyanın ən gözəl hissidir, amma atası da olsaydı çox gözəl olardı. Övladımın qucağıma alanda dünyaya gələndə elə bir nəfəsimə nəfəs gəldi. Ölmüşdüm, dirildim. Alparslan, yolunu 10 il gözlədən vətən müharibəsi qəhrəmanı Cəmal İsmailovun övladıdır. İki qızı olan Cəmal oğul övladı olacağını biləndə elə oradaca körpəsinin adını Alparslan qoyub. Adı kimi igid, qəhrəman oğul olacağını arzulayan qəhrəmanımız Alparslanın onun yolunu davam etdirməsini istəyib. Qəhrəmanın övladını böyütmək missiyası mənim boynuma düşüb. Bununla çox qürur duyuram. Həsən Cəmal. Həsən Cəmal vətən müharibəsi şəhidi Həsən Həsənovun ailəsinə əmanət etdiyi ikinci övladının adıdır. Atasının şəhidliyindən 5 ay sonra dünyaya göz açan Həsən Cəmalın gəlişi ailəyə böyük sevinc bəxş edib. Şəhid Həsən Həsənov onun adını Cəmal qoymaq istəyirmiş. Amma Həsən şəhid olduqdan sonra ailə üzvləri belə qərara gəlir ki, körpə Cəmal adı ilə bərabər həm də atasının adını yaşatsın. Şəhadət yüksəldiyindən 6-cı gün idi. Həmin gecəsi yuxuma gəldi, dedi, mənə qəroş deyirdi. Dedi, oğlandı, yoxsa qız, dedim, oğlandı. Alnını söykədi alnına, dedi, Cəmal gəlir, Cəmal gəlir. İki dəfə dedi. Ondan sonra bildim ki, həqiqətən də onlar sağdır, yaşayırlar. Cəmalın xarakteri ona çox oxşayır. Onun kimi sağlamdır, belə dözümlü uşaqdır, rahat uşaqdır. İnşallah onun kimi olar, mərd olar, cəsarətli olar.
Emilia, bu körpə torpaqlarımızın azadlığı uğrunda ölümü gözə almış şəhid Emin Ağazadənin əmanətidir. Emin Ağazadəyə bu sevinci yaşamaq nəsib olmadı. Ailəsi isə Eminlə həmişə fəxr edəcək. Çox istəyərdik ki, o da bizlə bugün burada olsun. Amma qismət belə deyilmiş. Biz onunla fəxr edirik. Özün istədiyi adı da, birlikdə qoyduğumuz adı da qızımıza qoymuşuq. Övladımızın yəni qız olmağını biləndə ən çox sevinən o olmuşdu. Yeni doğulan Emilianın zəruri xərcləri Yaşad Fondu tərəfindən qarşılanıb. Təkcə ona deyil, onun kimi hər bir qəhrəman övladına Yaşad Fondu xüsusi diqqətlə yanaşır. Biz Yaşad Fondu olaraq Emilia balanın hesabına, banka hesabına 5000 AZN məbləğ götürdük, onun hesabına yerləşdirdik və Emilia balamız böyüdükcə həmin məbləğ də böyüyəcək və eyni zamanda Qarabağımızın simvolu olan xarı bülbül nişanını Emilia balamızın yaxasına sancdıq. Bizi Qarabağlı Azərbaycanda yaşatmaq üçün canından keçənlərin ailə üzvlərini, sağlamlığını bu yolda qurban verənlərin özlərini və doğmalarını yaşatmaq məqsədi ilə yaradılmış Yaşad Fondu bu körpələrin hər birinin ailəsinə 1000 manat həcmində yardım edib. Xəstəxanadan çıxarkən fondun əməkdaşları ailələrin yanında olub. Doğulan hər körpənin adına 5000 manatlıq depozit açılıb. Bu məbləğin üzərinə faiz gələcək və şəhid övladı 16 yaşına çatdıqdan sonra bu illər ərzində toplanan məbləği öz hesabından çıxaracaq. Bankların arasında bağlanmış müqaviləyə əsasən, bəzi zəruri hallarda ana həmin vəsaiti daha tez götürə, istənilən valyutaya dəyişə bilər. Körpələr doğulduğu ilk gündən beləcə diqqətdə saxlanılır.